Şeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vel âgıbâtu lil muttakîn. Esselâtu vesselâmü alâ eşrefil enbiyâi vel mürselîn. Ebel gâşimîn Muhammed sallallahu aleyhi ve âlihi ve sellem. Ve âlihi tayyibine tahirin. Ve ehli âdâ'ahum ecma'in. Elel la'netullâhi gavmiz zâlimîn. Emma ba'd. Salam olsun, salamın layık bendirlere. Biraz işleyirik nasibilerin tevhidinden məlumat verir. Onlar ki, vəhabilər ki, özlərinə tevhid əhli deyirlər və digər məzhəbləri, hətta təkcə şiə məzhəbini yox, əhli sünnənin məzhəblərini də təyin edirlər ki, onlar da müşriklər, onlar da kafirdirlər. Amma görək, bunlar özləri tevhidi, yəni Allahı, Allahın zatını nə cür qəbul edirlər. Bu barədə bəzi videoliklərim var. Amma burada biraz xülasə, müxtəsər sadəcə olaraq onların səhih bildikləri hədisləri danışacağıq inşallah. Və görək belə bir tevhid nə dərəcədə İslam'a, İslam məntiqinə, İslam məfhumuna sığır. Ya Allah, Bismillahirrahmanirrahim. Bunların möhtərəm alimləri İbn Teymiyyə yazır. Allah yeri yaratmazdan əvvəl, öncə. Yəni, hələ yeri, dünyanı yaratmamışdan öncə balinanın belində idi. Allah hələ yeri yaratmamışdı, dünyanı xalq etməmişdi, amma balinanın belində idi. Bəyan-ı Təbriz Əl-Cəhmiyyə Cil 3, səhifə 237, hədis 228 İbn Teymiyyə. Və həmçinin, yenə yazır İbn Teymiyyə. Əgər Allah istəsə, öz qüdrəti ilə milçəyin kürəyində qərar tutar. Həmin mənbə, Bəyan-ı Təbriz Əl-Cəhmiyyə, cild 3, səhifə 243. Necə yəni Allah əgər istəsə, öz qüdrətinə milçəyin belində qərar tutar? Bəyan Allah Təbarək Təala o qədəmi acizdir ki, məxluqatın kürəyində qərar tutsun. Özü necə bir məxluqa, milçək kimi zəlil bir məxluqatın. Budur Allaha verilən qiymət. Allahu Əkbər deyir ya. Ey vəhabirə, Allahu Əkbər deyir sizə. Budur sizin Əkbər Allahınız. Balinan belində qərar tutur. Hətta milçəyin belində qərar tuta bilər. Yenə yazır. Həmin mənbələ, yəni Bəyan-ı Təbriz Əl-Cəhmiyyəni 3-cü cildi səhifə 696-da ki, yenə həmin eyni hədisi İbn Teymiyyə yazır. Hədis yox, əsafında. Yəni, öz bu sarsaq fikrini ki, Allah milçəyin belində qərar tutar. Və Səhih-i Müslim qeyd edir ki, qiyamət günü Allah deyəcək, mən sizin Rəbbinizəm. Və insanlar 3 dəfə təkrar edəcəklər. Biz səndən Allaha pənar aparırıq və ona şərik qoşmarıq. Bəziləri isə az qala deyəcəklər ki, bəziləri isə az qala edəcəklər. Yəni, az qala qəbul etmək istəyəcəklər. Amma bəziləri tərəddüd olacaqlar. Yəni, ki, insanlar Allah ona deyəndə ki, mən sizin Rəbbinizəm. Bəziləri deyəcək ki, biz səndən Allaha pənar aparırıq. Hətta, amma bəziləri tərəddüd olacaqlar. Allah deyəcək, sizinlə onun arasında onu tanıyacağınız bir nişanə varmı? Allah insanlara soracaq. İnsana deyəcəklər, baldırı. Çünki Allah öz ayağını cəhənnəmə soxacaq və ayağı yaralanacaq baldırı ki, orada yanığın yeri qalacaq. Və insanlar deyəcəklər ki, əgər Allah sansa, baldırını görsə, baxa görüm, həmin iz sənin baldırında qalıbmı?
Allah Teala baldırını açıp onları gösterecek. Yaran. Baldırı da oranın yaranın izni yani. Açıp onları gösterecek. Onlar da Allah'a sitayiş etmişler kimi secde edecekler. Gayri ihtiyarsız olarak. Sahih-i Müslim iman kitabı sayfa 167 hadis 302. Yine yazdılar. Hazreti Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem buyurur. Allah subhane teala mahlukatı yarattıktan sonra uzandı. Bir ayağını diğer ayağının üstüne koydu. Sonra dedi. Hiç kim bu tarzda oturmasın. Ebu Yala İbtal-et-Tabirat kitabı cilt 1 sayfa 189. Allah yarattı alemleri ve uzandı bir ayağını diğer ayağının üstüne koydu ve dedi ki bundan sonra hiçbir kez bucur oturmasın, bucur uzanmasın ve ancak yani Allah'a mahsus olan bir şeydi. Oturuş ayrısıdır. Ebu Yala İbtal-et-Tabirat kitabı cilt 1 sayfa 189. Bundan Allah hatta yorulup uzanır ayağının üstüne koyur da. Gör ne kadar bundan Allah'ı aciz yorulur, uzanır. Estağfurullah. Allah'ın mağfirdir ümmeti Muhammed. Ubeyk ibn Huneyn dedi. Mescitte oturmuştum. Nüman'ın oğlu Getade yanıma gelerek oturdu. Söhbet etti ve cemaat etrafımızı toplaştı. Getade dedi. Hazreti Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem'den işittim. Allah mahlukatı yarattıktan sonra erşte oturdu ve uzandı. Bir ayağını diğer ayağının üstüne koydu ve dedi. Bu tarzda oturmak ve uzanmak beşer evladı için salih değil. Yani ancak bana mahsustur. İmam Ebu Yala El-Ferrah İbtaru Tefsilat bi Ahbaru Sitat kitabı cilt 1 sayfa 189 hadis 183. Hadisleri rastgele de bunlar okuyanda düşünürüm büyük görürsen siz Vehhabiler özünüz bunlar ki okuyorsunuz ha cahillerize ait değil ha el mehlize ait değil özünüz inanırsınız özünüz bunu kabul edilir görürsen yoksa az da olsa içimizde bir tereddüt şüphe kalır çok maraklıdır. Həmin hədis bir də başqa cür qeyd edilib. Ubeyd ibn Huneyn dedi, məsciddə oturmuşdum. Nümanın oğlu gəldi. Qətadə. Yanında oturdu. Söhbət etdik və ətrafımıza cəmaat toplaşdı. Qətadə dedi, ey Huneyn oğlu, gedək Əbu Səidin yanına. Dedim, Əbu Səid xəstədir. Dedi, gedək. Yola düşdük. Ve Ebu Said'in yanına daxil olanda onu uzanan yerde sağ ayağını sol ayağının üstüne koymuş halde gördük. Salam verip yanında oturduk. Qətadə elini uzatarak Ebu Said'in ayağını şiddetle çimdikledi. Ebu Said dedi, Subhanallah kardeşim oğlu, ayağımı ağrıttın. Qətadə dedi, ben de bunu istedim. Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem buyurub ki, Allah mahlukatı yarattıktan sonra uzandı ve bir ayağını diğer ayağının üstüne koydu. Sonra buyurdu, yarattıklarımdan hiç kimin, hiçbir zaman, hiçbir vaxt benim bu işi gördüğümü tekrar etmeye ihtiyarı yoktur. Ve Ebu Said dedi, Allah'a and olsun bu işi əbədi olaraq bir də etmərəm. İmam Əbu Yala Əl-Fərra
İbtarut Təbirat bi Əxbəru Sifət kitabı cilt 1 sayfa 188 hadis 182. Bu hadislere gəlib açıqlama istəyirəm. Sizlərin açıqlama istəyirəm. Amma geniş bir açıqlama istəyirəm ha. Allahu alim, Allahu alim deyib can qutana açıqlama yox. Tək mən yox. Yəqin ki, indi bunu dinləyənlər ən çox da xahiş edirəm ki, bu elmsiz sələflər ki var, sadəcə olaraq girib ancaq söyüş yazırlar kommentlərə. Onlara müraciət edirəm ki, buradan söyüş zadı yazıb eləmin. Dediyim kitabların səhifəsinə kimi deyirəm, hədisin nömrəsi kimi deyirəm. Gedin siz tapın, oxuyun və öz elm əhliniz olanlardan soruşun, maraqlanın və sonra kommentlərdə söyüş əvəzinə bunların izahlarını yazın. Biz də oxuyaq. Bəlkə hiç bilmirik biz. Bəlkə de demişsiniz ki, haqq yoldasınız. Başa salsın da biz de bu sizin alimləriniz. Çünkü Əbu Zeyd orada deyir ki, mənim haqqımdakı onunla bəhs etməyin haramdır. Əbu Zeyd, ən əvvəla mən səndən istəyirəm bu hədisləri açıqlamanı. Lap birinci açıqlamanı sən ver mənə. Və bir müsəlmanı haqq yola dəvət etmək, hidayət etmək, onun hidayət olmağını vasitə olmaq elm əhlinin borcudursa, əgər elm əhlisənsə, gəl məni dəvət elə, başa sal, haqqı başa sal mənə, əgər mən səhv yoldayımsa, məni dəvət elə də. Nəyə görə haram isə mənə bəhs eləmək. Və bu hədisə mənə açıqla. Bu mənim şəxsən Əbu Zeydə olan bir müraciətimdir. Görək qəbul edəcəyimi. Oxuyaq yenə. Bu hədislər haqqında İbn Qayyumun İctimai Cuyuş kitabı səhifə 178-də belə buyurmuş ki, bu hədisin sənədləri səhihdir. Yəni alimləri, bu nasibilərin alimləri bu hədisləri səhih deyiblər. Əbu Muhammed Mahmud İbn Əbil Qasim Ət-Təşti İspatul Hədillahu kitabında sayfa 183'te bunu qeyd edir ki, hədis səhihdir. Cauzi buyurur ki, salihlərdən olan Əbu Bəkir İbn Məkarim İbni Əbi Yalə Əl-Həribi dedi, çox yağış yağmış illərdən idi. İllərdəyim. Ramazan ayının günlərinin birində bir yuxu gördüm. Yuxuda gördüm. Adətim üzrə İmam Əhməd İbni Həmbəlin ziyarətinə getmişdim. Gördüm ki, İmam Əhməd İbni Həmbəlin qəbri yerə yapışıb. Onunla yer arasında bir və ya iki qarış ölçüsündə məsafə vardı. Öz özümə dedim, qəbrin bu hala düşməsi yağışın çox yağmağındandır. İmam Əhməd İbni Həmbəlin qəbrindən mənə belə dediyini eşitdim. Sən düşündüyün kimi deyil. Haqq Əzzə Cəllin heybətindəndir. Yəni Allahın. Çünki o mənim ziyarətimə gəlmişdir. Deyir, çünki o mənim ziyarətimə gəlmişdir. Allah İbn Həmbəlin astağfurullah ziyarətimə gəlmişdir. Və Allah Əzzə və Cəllin hər il mənim ziyarət etmənin səbəbini soruşdum. Allah dedi, ey Əhməd, çünki sən mənim kəlamıma dəstək oldun. Bu səbəbdən də mənim kəlamım mehrablarda yayılır və oxunur. Ona görə də səni hər il gəlib ziyarət edirəm. İmam Hafiz Əbülfərəc Əbdürrəhman İbn Cövzi Mənaqib Əl-İmam Əhməd İbn Həmbəl kitabı səhifə 550.
Allah Teala kıyamet günü insanları bir yere toplayacağından sonra nida edecek. Yeni diyorsan Baldır meselesi. Hadi okuyalım görüş. Dünya evinde kim ne ibadet etmişse onun arkasınca geçsin. Güneşe sitayiş eden güneşin, aya sitayiş eden ayın, tağut ehline sitayiş eden tağutun dalınca geçsin. Sonda münafıklarla birlikte bu ümmet kalacak. Allah Teala bu ümmetin arasında onların tanımadıkları surette gelecek ve diyecek: Ben sizin Rabbinizem. Ümmet fertler diyecek: Senden Allah'a pena apararım. Bizim Rabbimiz gelene kimi yerimizden terpenen değil. Ve biz onu tanıyacak. Ve Allah Teala onların yanına tanıdıkları surette gelecek ve bir daha diyecek: Ben sizin Rabbinizem. Onlar diyecek: Sen bizim Rabbimizsen. Söyledikten sonra onun arkasınca gelecekler. Muhammed İbn İsmail İbn İbrahim İbn Burdazube Cufi el-Bukhari Sahih-i Bukhari kitabı 52. bab 52 Bab-ı Riga kitabı sayfa 1630 hadis 6573. Hem bu Allah'ın görsenme ve baltın meselesi onları daha çok genişti ve burada çok geniş çok yazılı. Bunu hamısını okumak istemiyorum. Bunlardan Allah'a pena yaparlık. Eğer bu egidene tevhid ehli olmaktan sonra cahil olmak daha efzeldi. O ki Allah balinanın bir elindeydi. Milçeğin bir elinde oturabilir. Ayağını göstereceği, baldırını göstereceği. İbni Hembel'in kabrini ziyaret edişi kimi sözler insanı dinden çıkarır. Bu İslam akidesi değil. Bize ki deri hurafat çıktılar. Bu boyda hurafatı görürsen öz kitaplarını okumurlar. Ve hemen o hadisi böyle bir şekilde qeyd edib İbn Teymiyyə Allah Teala ilk defa göründüğü surette değil, başka bir surette onların gözüne görünecek diyecek. Ben sizin Rabbinizem. Onlar diyecekler. Biz senden Allah'a pena apardık. Bizim Rabbimiz gelene kimi yerimizden terpenmeyecek. Rabbimiz yanımıza geldiğinde biz onu tanıyacağız. Allah Teala onların yanına tanıdıkları surette gelecek. İbn Teymiyye Mecmuatu'l-Fetava kitabı cilt 2 sehve 207. Albani deyib ki, bu hadis sahihdir. Muhammed Naziruddin Albani Sahih el-Cami es-Sagir ve Ziyadatuhu kitabı. Cilt 1 sehve 1178 hadis 703. Ebu Hureyre deyir, cehennemin ateşinin herareti şiddetlenir. Allah Teala ayağını onun içerisine koydukta dolar. Ve cehennem yeter yeter, mene kafidir, mene kafidir der. El-Bukhari, Sahih Bukhari, cilt 1, sayfa 100. Fezlus Sucud, min kitabil ezan babı. El-Bukhari, cilt 4, sayfa 92. Ebu Hureyre deyir, Peygamber buyurdu, Allah Adem'i öz heybetinde, öz formasında, öz şeklinde yarattı. Sahih Bukhari, Kitab-ı İstihzam, 3. cilt, Babu Bedir Salam, hadis 5.759.
Bu hadislere inşallah ki, yəqin ki, çox güman ki, bir açıqlama verərsiniz. Çox səbirsizliyini gözləyirəm. Məhz Əbu Zeyd, səndən gözləyirəm. Yenə deyirəm, ey digər sələfilər, bu videoroliki baxandan sonra xahiş edirəm, orada söyüş yazıb eləməyin, sadəcə olaraq açıqlamalar yazın. Açıqlamalar yazın, oxuyaq görək, bu açıqlamalar, bunda nə olan şey? Çox böyük ümidlə gözləyirəm. Salam olsun, salama layiq bəndələrim.